Ümumiyyətlə, insan bu həyata gəlməyi zəruri idi. Həyat dirilik deməkdir əslində. Həyat ərəb sözüdür, yəni kökü ərəb sözündəndir. Həy, dirilik mənasını ifadə edir. Çox maraqlıdır. İnsan bu dünyaya gəlib ki, öz diriliyini bərpa etsin. İndi bu diriliyi bərpa etmək nə deməkdir? İnsan bu dünyaya gəlməlidirmi? Bəli, insan bu dünyaya gəlməlidir. İnsan bu dünyaya gəlir ki, müəyyən bir tanışlıqlar əldə etsin. Müəyyən bir şeylərlə və yaxud müəyyən kəslərlə tanış olsun. Ən əsas da Peyğəmbərimizin buyurduğu kimi, kim özünü tanırsa, Rəbbini tanıyar, özünü tanımağa gəlib. Ən əsası budur. İnsan bu dünyaya gəlib ki, bu dünyada özünü tanısın. Və özünü tanımaqla insan nələr kəşf edə bilir? Özünü tanımaqla əslində insan həqiqətləri kəşf edir, ən əsas da Allahı kəşf edə bilir. İnsanın müxtəlif istəkləri ola bilir dünyada, amma əsas budur ki, insan hədəfi nədir? Hansı hədəfi qoyarıqsa, hədəfimiz nə olaraqsa, o hədəfə uyğun rəftar olacaq həyatımızda. Yəni, məsələn, mən əgər bu dünyada mənim ancaq və ancaq hədəfim işləmək, universitet oxumaqdırsa, elə mən onunla kifayətlənəcəm, onu istəyəcəm, universitetə istəyəcəm və yaxud da iş istəyəcəm və ondan artıq bir şey istəməyəcəm. İnsan öz hədəfini daha ali nəzərdə tutarsa, ali bir hədəfə addım atarsa, təbii ki, insanın istəkləri də çoxalacaq. İstəyi, belə deyim ki, ciddiləşəcək, ciddi addımlar atmağa başlayacaq. Təəssüflər olsun ki, bu günləri biz bunu görürük, hətta cavan təbəqələrdə bunu görürük. Məsələn, mənə müraciət edirlər və sual verirlər. Müzakirə edirik və görürəm ki, həqiqətən də təəssüf edici bir haldır. O da nədir? Görürəm ki, bəzi insanlar və yaxud bəzi cavan bir oğlan, məsələn, gəlir, mənə sual verir ki, mən darıxıram, mən narahatam, nəsə elə bilir, öz hədəfimə çata bilmirəm, istəyimə çata bilmirəm, bu həyat məni sıxır. Soruşuram ki, nə problemim var? Deyir, mənim heç bir problem yoxdur. Deyir, maşınım var, maşını almışam, işim var, şükür Allaha, maaşım var, yaxşı maaş alıram. Amma rahatlıq tapa bilmirəm. Məsələn, fikirləşir ki, bəlkə mən maşın alsam, rahat olacam. Gedir, maşını alır, gəlir, deyir ki, yenə nəsə bir rahatlıq tapmadım. Səbəb nədirsə, budur ki, özünə uyğun tələbatı yoxdur. Sən insansan, sən ruhdan ibarət bir varlıqsan. Ruh da hansısa bir maddi ölçüyə sığmır. Bu o deməkdir ki, deməli, sən böyük şeyləri tələb etməlisən. Sənin əslində hədəfin böyük olmalı, böyük hədəflər qoymalısan. Və bugün hətta, məsələn, ailədə, baxırıq ki, bir ailədə soyuma baş verir, ailə dağılır. Bunun səbəbi nədir? Çünki orada hədəf böyük olmur. Amma hədəf böyük olarsa, hətta bizim deməli, qeyd olunur ki, dinimizdə də bu var, insan ailə qurduqda mütləq şəkildə orada ilahi sevgi də olmalıdır. Yəni, Allaha görə ailə qurmalısın. Allaha xatir. Bəli, Allaha xatir onu eləməlisən. Çünki Allahın sevgisi ilə digər sevgilər dəyər tapır. Allah olmadıqda o dəyərdən düşəcək. Onun üçün bu yerdə də insan Allahı nəzərə almalıdır. Deməli, insan hədəfin ali qoyduqda, ali hədəf nəzərdə tutduqda, təbii ki, insanın istəkləri də böyük olacaq. İnsan nə istəyir bu dünyadan? Əslində, bütün insanlar yeganə bir hədəfi var. Yeganə bir hədəfi var. Sadəcə olaraq, bəziləri ünvanı səhv salır, bəziləri başa düşmür. Yəni, hər bir insanın hədəfi xoşbəxt olmaqdır. Amma onu nə xoşbəxt edəcək? Bax, burada artıq insan yolun azır. Yəni, insan ünvanı səhv salır. Bir elə bilir ki, onu, məsələn, filan iş xoşbəxt edəcək. Maddi tələbatlar onu xoşbəxt edəcək. Amma ali insan düşünüb, daha ali nəticələrə çatan insan baxır ki, yox, maddi şeylər deyil, mən ruhdan, mənəviyyatdan ibarət bir insanım. Mən sizin dediklərinizdən tam razıyam, hacı. Amma bugünkü dövrümüzdə, günümüzdə maddiyatsız da insanın heç bir, demək olar ki, işi
keçmir. Çünki hər şey artıq müasir dövrümüzdə maddiyyata bağlıdır. Mənəviyyat öz yerində, ruh aləmi öz yerində qeyd elədiyiniz kimi, yəni mənim mənəviyyatım nəyi istəyir, mən bunu tapmaq üçün çalışıram, çabalayıram, amma bu biri tərəfdən də reallıq, gerçəklik deyilən bir müasir bir dövrümüz var ki, burada hər şeyi, çox şey demək olar ki, maddiyyat həllidir. Məşhur bir dua var. Rabbana atinə fid dünya xasına və fil ahirəti xasına. İlahi, mənə dünya və ahirət gözəlliyi nəsib et. Yəni, ahirətin gözəl olması üçün dünyanın gözəl olmalıdır. Bir insanı dünyada bərbəxt yaşayarsa, gözəl yaşayışı olmasa, təbii ki, o ahirətdə yaxşı yaşaya bilməyəcək. Əlbəttə ki, biz bu dünyaya gəlmişik və bəzən tərki dünya deyilir, eşitmişik də, dünyanı tərk etmək, dünyadan uzaqlaşmaq, kimi bir fikirlər irələ sürürlər. Əslində, İslam dinində təbliğ etdiyi məsələ budur ki, dünyadan maddi şeylərdən əl çəkə bilməzsən, sənə maddi şeylər lazımdır, maddi vasitələr lazımdır. Kim deyir ki, biz hər şey əlçəkə, pul qazan, biz pul qazanmalıyıq. Yaxşı olar ki, məsələn, bir dənə dindar yaxşı bir pulu olsun. Mən çox özür istəyirəm bu yerdə, mən mərhum ilahiyyatçı alim Hacı Şahin Həsəlinin ustadımızın yəni fikirləri yadıma düşür, belə bir mövzuda, hətta onun belə bir xütbəsi də var. Mömin niyə görə dünya istəməsin ki, əksinə daha çoxunu istəyin və daha çox da infaq edin, paylayın. Yəni... İnsan bəli, dünyanı istəməlidir. Dinimizin bizə qadağan etdiyi, məzəmmət etdiyi dünyadan uzaq durmaq, bilirsiniz hansıdır, qəlbini yəni dünyaya bağlamaq. Bu qədər sadə, qəlbivi dünyaya bağlamaq. Yəni, elə etmək ki, o maddi vasitələr səni mənəviyyatdan uzaqlaşdırsın, Allahdan uzaqlaşdırsın. Öz köləsinə çevirsin. Bəli, bəli. Budur, bu məzəmmət olunub. Amma mən pulu tərk eləyim, uzaqlaşım, mən ev istəmirəm, yox elə mənə kasıb yaşayacam. Xeyr, dinimiz bunu demir. Dinimiz deyir ki, sən dindarsan, möminsən, ən yaxşı pulu qazan ki, başqalarına kömək edəsən, ən yaxşı evdə yaşamalısan, ən yaxşı vasitələrdən istifadə etməlisən, yaxşı maşının olmalıdır. Dinimiz qətiyyən bunu qadağa etmir. Qadağa etdiyim məsələ budur ki, qəlbin o maşına, o maddi vasitəyə bağlanmasın. Yəni, o səbəb olmasın ki, sən gəlib din düşməni olasan, sən gəlib imamlardan, peyğəmbərdən məsələn üz çevirəsən, sən gəlib insanlardan pis insana çevriləsən bir halda. Yəni, həyatın, səni quldar, səni qula çevirməsinlər. Yəni, həyatın mənası bir növ maddiyyatdan asılı olmasın. Həyatının mənası sırf ona bağlanmasın. Ona görə mən qeyd edirəm ki, maddi vasitələr, ona vasitə baxmalısın. Sadəcə olaraq vasitədir. Yəni, o səndən əbədə qalmayacaq. Öləcək, bədənimiz sürəyəcək, o da aradan gedəcək. Vasitə kimi baxmalısın. İnsan əslində xoşbəxt olmaq istəyir. Lakin xoşbəxt olanda xoşbəxtliyin meyarını düzgün təyin etməlidir. Dediyim kimi, bəzən insanı maddi vasitələr xoşbəxt edə, tək onlar xoşbəxt edə bilmir və hətta siz bilirsiniz ki, oxumusunuz, bilirsiniz də bunu bəzi ölkələrdə və yaxud da elə bizim ölkədə də məsələn olub, intiharlar baş verir. İntiharların səbəbi nədir? Və çox zaman görürsən ki, intihar edən şəxslər varlı şəxs olur, imkanı yaxşı olan şəxslər olur. Yəni, çox vaxt deməyin, bəziləri belə olur. Səbəb nə, necə edib intihar edirlər? Çünki o maddi vasitələr onları qani etmir, mənəvi boşluğu doldura bilmir. Mənəvi boşluğu doldura bilmədiyinə görə, axırda gəlir səbəb olur ki, intihar edir.